Bəli, Gəncə bu günlərdə qonaqqaralıdır. Gəncə Dövlət Filarmoniyasında Fidan Hacıyevanın birinci beynəlxalq opera festivalı çərçivəsində konserti baş tutub. Gecədə Azərbaycan və dünya klassiklərinin ən məşhur əsərləri təqdim olunub. Onların içərisində Müslüm Maqamayevin Azərbaycan əsəri, Üzeyir Hacıbəylinin Arşın Malalan, operettasından Asiyanın mahnısı, George Bizet'in məşhur Carmen operasından Habanera'nı da yer alıb. Festivalın nüfuzlu qonaqları arasında müxtəlif xarici ölkələrdən gələn sənətkarlar da yer alıb. Konsert proqramı klassik incəsənət həvəskarları üçün böyük musiqi bayramı olub. Mən artıq bir neçə dəfə çıxış eləmişəm bu səhnədə. Çox sevirəm bizim gözəl filarmoniyamızı Gəncədə. Çox gözəldir. Tamaşaçısı həmişə gözəl qarşılayır. Elə bugün də o qədər istiqanlı, gözəl qarşılandı. Bugün artıq festivalın 5-ci günüdür. Və dedim, Gəncə tamaşaçısında bir dənə gözəl bir konsert eləyəyim. Mən sevinirəm ki, bizim bu gözəl filarmoniyada, Gəncə filarmoniyası, belə gözəl solistləri var, belə gözəl orkestri var. Bugün bu konsertdə həm Azərbaycan bəstəkarlarının, eyni zamanda xarici ölkə bəstəkarlarının opera ariyaları və romansları səsləndi. Tamaşaçıların da rəğbətini gördünüz, necə alqışlarla bu konsertə yekun vurdular və əlbəttə ki, biz öz azərbaycanlı olaraq fəxr edirik ki, bugün nəinki Azərbaycanımızda, hətta digər xarici ölkələrdən, İtaliyadan, Rusiyadan, Türkiyədən tanınmış opera ifaçıları bu festivalda iştirak edirlər. İtaliyadan gəlib Azərbaycanın gözəlliyinə vurulmaq bir başqa ab-hava gətirib mənim ifama. Bu festival doğrudan da həm fərqlilik, həm yeni auditoriya, həm də yetişməkdə olan opera ifaçıları üçün bir fürsət oldu. Mənim üçün də xoş oldu bu filarmoniya səhnəsində çıxış etmək. Dəvət üçün minnətdarım. Hər şey çox gözəl təşkil olunub. Thank you everybody.